AFFA'nın prezidenti Rövşən Nəcəf və UEFA'nın rəhbəri Aleksandr Çeferin arasında görüş baş tutub. Tədbirdə UEFA və AFFA arasında qarşılıqlı əməkdaşlıq məsələləri müzakirə olunub. Bundan başqa, Avropa Futbol Qurumunun dəstəyi ilə ölkəmizdə təşkil olunan layihələr barədə fikir mübadiləsi aparılıb və bu əməkdaşlığın gələcəkdə də davam etdiriləcəyinə əminlik ifadə olunub. Qeyd edək ki, AFFA və UEFA rəhbərləri arasında görüş Bangkokda baş tutub. Aprelin 2-si AFFA'nın prezidenti seçilən Rövşən Nəcəf FIFA'nın 74. kongresində iştirak etmək üçün Taylandın paytaxtında səfərdədir.